Salam dəyərli izləyicilər. Müəllimlərin işə qəbulu imtahanında istifadə olunmuş test tapşırıqlarına baxırıq. Bu test tapşırıqları ötən ildə, əsasən ötən ildə istifadə olunan imtahan suallarıdır. Deməli, birinci sualda proseslərin mümkün nəticələrini seçin. Ümumiyyətlə, bu imtahan müəllimlərin işə qəbulu imtahanında istifadə olunmuş suallardır, amma abituriyentlər də müəyyən qədər buradakı bəzi suallardan faydalana bilərlər. DİM standartlarından biraz daha fərqli sual tipləri var burada. Ona görə hər kəs faydalana bilər, yəni buradakı sual tiplərindən və suallardan. Birinci sualda proseslərin mümkün nəticələrini seçin. Metal emalının başlanması. Bildiyiniz kimi metal emalı başlayıb ilk metal dövrü, metalın əldə olduğu ilk dövr eneolit dövrüdür. Və ondan sonra da tunç dövründə artıq metal alətlərin istifadəsi genişlənmişdir. Tuncdan əmək alətlərinin hazırlanması. Əmək məhsuldarlığının artması. Biz elə variantlar seçməliyik ki, burada verilənlərin mümkün nəticələri olsun. Burada bir mümkün nəticə ola bilərmi? Bəli. Çünki verilənlərin nəticəsində cəmiyyətdə erkən tunç dövründə birinci ictimai əmək bölgüsü baş verdi və əkinçilik maldarlıqdan ayrıldı. Bu mümkün nəticə ola bilər. İki köçmə yaylaq maldarlığı yarandı. Bu da həmçinin erkən tunç dövründə olan yenilikdir. Yəni burada qeyd olunanların belə deyək, mümkün nəticələri iki də ola bilər. Çünki erkən tunç dövründə cəmiyyətdə olan bu proseslər nəticəsində artıq köçmə yaylaq maldarlığı yaranmışdır. İstehsal təsərrüfatının meydana gəlməsi bunun mümkün nəticəsi ola bilməz. Solda verilənlərin niyə? Çünki istehsal təsərrüfatının meydana gəlməsi keçid, istehsalı keçid mezolitdir. Mezolit dövründə istehsalın tam formalaşması neolitdir. Və istənilən halda burada verilənlərə nəticəsi 3 ola bilməz. Çünki bu proses solda verilən hadisələrdən daha öncə olub. Yəni ona görə də nəticə ola bilməz. Axirət dünyasına inamın yaranması orta paleolit dövrüdür. Həmçinin 4 də nəticə ola bilməz. Çünki solda verilən hadisələrdən daha öncə olub. Daha öncə olmuş hadisədə bunların nəticəsi ola bilməz. İcma daxilində bərabərliyin pozulması əmlak bərabərsizliyinin, əmlak və sosial bərabərsizliyin meydana çıxması deməkdir ki, bu da erkən tunç dövründə və orta tunç dövründə, son tunç dövründə daha da dərinləşərək inkişaf etmişdir. Və bütün bunların verilənlər nəticəsində 5 də ola bilər və cəmiyyətdə sosial və əmlak bərabərsizliyi yaranmışdır. Burada fikir verirsinizsə, bu sual əslində belə də tapmaq mümkündür. Verilənlər, burada sağda verilən 5 fikir. Üçü, bu verilənlər, deməli, verilənlərin olduğu dövrə aiddir, belə deyək, nəticə etibarlı, həm də birbaşa nəticə ilə də əlaqəsi var. Amma 3 ilə 4 solda verilən hadisələrdən daha öncə olubdur deyə nəticə ola bilməz. 1, 2, 5. Doğru cavabı hər iki formada tapmaq olardı. İkinci sual eyni şərtli sualdır. Prosesləri mümkün nəticələrini seçin. Sabit və mütəşəkkil insan dəstələri. Sabit, bunu biz daimi də deyə bilərik. Mütəşəkkil də elə bu daimi, yəni belə deyək, birlikdə dağılmayan, qeyri-mütəşəkkil olmayan dəstələrin yaranması, bunu biz qəbilə kimi də düşünə bilərik. Birgə əmək, bəli, birgə fəaliyyət, bu da elə əslində qəbilə kimi düşünə bilər. Təcrübə mübadiləsi, fikir alış-verişi, iqlim dəyişikliyi və havaların istiləşməsi. Burada da o məntiqlə yanaşa bilərik. Yəni bu verilən hadisələr qəbilə icmasının formalaşdığı dövrdən söhbət gedir. Ondan öncə olan hadisələr nəticə ola bilməz. Qəbilə icmasının inkişafında belə deyək də yeniliklər var cəmiyyətdə və bu yeniliklərdən biri bir ola bilərmi? Dini təsəvvürlərin meydana gəlməsi bu ola bilməz. Çünki ibtidai dini təsəvvürlər alt paleolit dövrüdür və ulu icmanın olduğu dövrüdür. Hansı ki o ulu icmada sabitlik yox idi, mütəşəkkillik yox idi. Ona görə bir bunlar mümkün nəticəsi ola bilməz. Mikrolit alətlərin meydana gəlməsi, bəli, bu mezolit dövründə olan yenilikdir və mezolit dövründə də solda verilən belə deyim də proseslər baş vermişdi və bu proseslər nəticəsində olan yeniliklərdən biridir. İlkin əkinçilik vərdişləri də həmçinin mezolitdir. 3 də götürə bilərik. Birgə əmək elə burada məsələn bu demək ki, əkin sahələrin birgə becərilməsi qəbilə quruluşunda ibtidai mallarlığın meydana gəlməsi bu da həmçinin mezolit dövrüdür və solda verilən proseslərlə belə deyim bağlılığı var. Mağaralarda məskunlaşmanın başlanması alt paleolit dövrünə etibarən burada başlanması ifadəsi əsas məsələdir. Çünki alt paleolit dövründə məskunlaşma başlamışdı və solda verilənlər üst paleolit və ondan sonraki dövrlər üçün xarakterik nəticə seçə bilərik biz. 5 isə alt paleolit dövrü olduğu üçün
Doğru cevap ola bilməz. Niyə üst paleolit deyirəm? Çünki burada qeyd olunan bu müthiş şəkil sabit dəstələrin meydana gəlməsi bu qəbilə quruluşundan xəbər verir. Qəbilə icmasından xəbər verir. Qəbilə icması da üst paleolitdir. Biz ona görə də alt paleolit dövründə olan hadisəni üst paleolitdə olan yeniliyin nəticəsi kimi düşünə bilmərik. Doğru cevap olacaq B variantı 2, 3, 4. Qədim Albaniya dövlətinin tarixinə aiddir. Eramızdan əvvəl 3-cü əsrin 1-ci yarısında hökmdar hakimiyyəti möhkəmlənmişdir. Bəli, bu doğru fikirdir. Yəni dövlət hər hansı bir işğal altında deyildi və hökmdar hakimiyyəti möhkəmlənmişdir. Din xadimləri cəmiyyətin ən ali, ali uca təbəqədir. Ən ali, yəni ən yuxarı pillələrdə dururdular. Bu səhvdir, çünki Albaniyada təbəqələşmədə din xadimləri 2-ci pillədə gəlirdi. 1-ci pillə padşah, ordu başçısı və hakim idi. Ona görə 2 aid deyil. Roma Respublikasına qarşı mübarizə aparmışdı. Burada biz xatırlamalıyıq. Eramızdan əvvəl 66, məsələn, Kür döyüşü, eyni zamanda 65-ci il qanıq döyüşü. Yəni, bunu nümunə çəkə bilərik ki, Roma Respublika dövrüydü və mübarizə aparırdılar. 3 aiddir. Makedon İskəndərə qarşı mübarizə aparmışdır. Aid deyil. Əgər Albaniya dövləti Makedon İskəndərin ölümündən və imperiyasının parçalanmasından sonra yaranıbsa, onun yürüşünə məruz qala bilməz təbii ki, onunla mübarizə apara bilməz. Sadəcə burada belə diqqətli olmaq lazımdır. Alban tayfaları Makedon İskəndərə qarşı mübarizə aparıb ola bilər. Qavqamela döyüşü məsələn eramızdan əvvəl 331-ci ildə. Əhalisi göy, günəş, ay və digər tanrılara istəyiş edirdilər. Bu demək ki, dərslikdə də qeyd olunub. Albaniyada Yunan tanrılarına da, günəş, ay tanrılarına da istəyiş olubdu. Ona görə 5 də doğru fikirdir. Göy, günəş, ay və digər tanrılara istəyiş edilmişdir fikir doğrudur. Doğru cavab 1-3-5 A variantı olacaq. Dördüncü sualda mətndəki hansı cümlələrin yerini dəyişsək, məzmunun məntiq ardıcıllığı bərpa olunar. Lullubi ölkəsində çoxlu müstəqil xırda hakimlər mövcud idi. Hökümdar Anubani dövründə Lullubi dövləti daha da gücləndi. Üçdə Azərbaycan cəhətində Lullubi dövlət qurumu meydana gəldi. Onsuz da burada hiss olundu ki, 2 ilə 3-də bir ardıcıllıq pozuntusu var. O bir variantlara da baxmaq lazımdır. Yazılı mənbələrdə padşahlar padşah adlanan ümumaşqı xırda hakimləri bir mərkəzə tabi etdi. Bu dövrdə onun ərazisi şimalda Urmiya gölünə, cənubda Diyala çayına dək uzanırdı. Biz burada nəyin eləməliyik? Biz burada deməli xırda hakimlər mövcud idi, doğrudur mu? Sonra bu xırda hakimləri birləşdirmək lazımdır ki, dövlət meydana gəlsin. O zaman biz 4-ü 2-nin yerinə aparsaq, 2-ni də 4-ün yerinə gətirsək, məncə uyğunu düzgün olacaq. Oxuyaq. Lulu bölgəsində çoxlu müstəqil xırda hakimlər mövcud idi. Aha. İkinci oxuyuruq. Yazılı mənbələrdə padşahlar padşah adlanan ümumaşqın xırda hakimləri, həm bu xırda hakimləri bir mərkəzə tabi etdi. Artıq bu nə deməkdir? 3 yerində qalır. Azərbaycan cənubunda Lulu bir dövlət qurumu meydana gəldi. 2-ni gətirdik 4-ün yerinə. Hökümdar Anubani dövründə Lulu bir dövləti daha da gücləndi. Bu dövrdə onun ərazisi şimalda Urmiya gölündən cənubda Diyala çayına dək uzanırdı. 5 də yerində qalır. Deməli biz 2 ilə 4-ün yerini dəyişsək, deməli məzmunun məntiqacılığı düzgün olar. Sxemi tamamlayın. Eramızdan əvvəl 4-cü əsrin 2-ci yarısında qədim Misirdə nomlar, nom vilayətdir. Nomların yaranması. 2 də sual işarəsi var. Hələ bilmirik ora nə olacaq. Yuxarı və aşağı Misir padşahlığının yaranması. 4 yenə sual işarəsidir. 5-də qədim Misir padşahlığının güclənməsi. Biz 2 və 4-də variant seçməliyik. Əkinçi və maldar tayfaların bir-birindən ayrılması. Bunun məntiqi nəticəsi, yəni davamı A ola bilməz. Vilayət arasında müharibələrin başlanması. Baxın, bu nom vilayətdir və bilirsiniz ki, deməli, nomlar bir-birilə müharibə aparırdılar və onlar daha sonra birləşmişdilər, yuxarı və aşağı Misir padşahlıqları yaratmışdılar. Ona görə də burada B variantı, yəni nomlar arasında müharibə olduğu üçün və daha sonra bunlar bu ad altında birləşdiyi üçün, deməli, B bunun məntiqi nəticəsidir. Bəli, bu düzgün olacaq, 2B-dir. Şimali Misirin cənubu Misiri tabe etməsi. Burada bu mübarizə nəticəsində deməli yuxarı Misir qalib gəlir. Yuxarı Misirdə cənub belə deyək, cənub padşahlığı idi və burada fikir tərsinə yazılıb C aid deyil. Yəni bu belə bu mübarizə yuxarı və aşağı Misir padşahlıqları mübarizəsində qeyd olunur dərslikdə. Şimal və cənub padşahlıqları şəklində də qeyd olunur. Hakim sülalənin tez-tez dəyişməsi bu Misirdə eramızdan əvvəl 1-ci minillikdə zəifləməsinin səbəbidir. Burada hələ ki dövlətin yaranmasından danışacağıq. Vahid Misir padşahlığının yaranması Y variantı bəli, bu da doğrudur. Çünki
Yuxarı və aşağı Misir paşaları yaranırlar və mübarizə aparırlar. Bu mübarizə nəticəsində yuxarı Misir qalib gəlir və vahid Misir dövləti yaranır. O zaman Ye buradır. Burada da doğru bir arzuluq var ki, həmin o vahid Misir, belə deyək, qədim Misir paşalığı güclənir. Bir də baxırıq, deməli, nomlar yaranır. Sonra B variantı bir-birlə mübarizə aparır. Daha sonra onlar iki paşalıq şəklində birləşirlər və mübarizəni davam etdirirlər. Bu mübarizənin nəticəsində vahid Misir dövləti yaradılır, yuxarı Misir qalib gəlir və ondan sonra da dövlət güclənir. B, 2B, 3 isə 2B, daha doğrusu 4 isə Y olacaq. Yəni, elə Y variantı olacaq cavabımız. 6-cı sualda daha tez baş vermişdir. Salarilər dövlətinin meydana gəlməsi 941-ci ildir. Soyurqa adlanan torba sarının yaranması bu 15-ci əsrin əvvəli Qarqoyunlar dövrünə itibarən tətbiq olmağa başlayıb. Məziyyətlər yarım müstəqil Bərdə əmirliyinin yaratması 9-cu əsrdə. Didqor döyüşünün baş verməsi 1122 12-ci əsrdə yaza bilərik. Daha doğrusu Didqor döyüşü 1121-dir. 1122-ci ildə Tiflis Müsəlman əmri ləğv olunmuşdu bundan sonra. Didqor döyüşü 1121 12-ci əsr. Xəzərlərin Azərbaycan torpaqlarına yürüşlərin başlanması. Xəzərlər 7-ci əsrdən etibarən artıq Azərbaycan ərazilərinə 7-ci əsrin 1-ci əsrinə etibarən yürüşlər edirdilər. Və burada daha tez olan hadisə ilə Y variantı olacaq. Qədim Yunanistan təqviminə 345-ci ilində Sparta ilə başlanan müharibələr 27 il sonra Afina məğlubiyyətlə sona yetdi. Lakin Elladada yaranan sakitlik uzun sürmədi. 9 il sonra polis arasında yenidən müharibələr başlandı. Korinf müharibələri eramızdan 387-ci ildə başa çatdı. Sparta məğlub oldu və Yunan polislərinin bir hissəsi Əhəmənilərin hakimiyyəti altına düşdü. Milad təqvimlə Korinf müharibələri Peloponnes müharibəsi ilə Afina Sparta müharibəsində deyilir. Başlanmasından neçə il sonra başa çatdı. Deməli, burada Yunanistan təqvimi 345-ci ilində əvvəlcə Yunanistan təqvim başlanğıcı ilk Olimpiya oyunlarıdı 776-dan. 345 çıxırıq ki, biz milad təqvimlə o müharibə neçənci ildə başladığını tapaq. 6-dan 5, 1 qalır, 7, 4, 3 qalır, 7-dən üstün 4 qalır. Deməli, bu müharibə 431-ci ildə başlayıb. Bu, bildiyimiz Afina-Sparta müharibəsidir. 431-404-cü illərdə olur. Deməli, daha sonra nə yazır? 9 il sonra polis arasında yenidən müharibə başlandı. Deməli, bu müharibə nə zaman bitib? 431, 27 il davam edibsə, 404-cü ildə bu müharibə bitib. 9 il sonra tərəflər arasında yenidən müharibə başlayıb. Deməli, eramızdan 395-ci ildə yenidən müharibə başlayıb. Korinf müharibələri başlayıb, daha doğrusu. Eramızdan 387-ci ildə həmin müharibə başa çatıb. Deməli, eramızdan əvvəl 395-ci ildə müharibə başlayıb. Bu 395-i necə tapdıq? 404-dən 9 çıxdıq. Burada deyirək 9 il sonra. Deməli, 395-dən 387-ci ilə qədər Korinf müharibələr olub. İndi burada sual verir ki, sual budur ki, miladi təqvimlə Korinf müharibələri Peloponnes müharibələrinin başlanmasından. Peloponnes müharibələrinin başlanması neçənci il idi? Milad təqvimlə 431-ci ildə. Burada biz onu tapmışdıq. 431-ci ildə başlamışdı. Başlamasından neçə il sonra başa çatdı? Başa çatması sonrası burada da qeyd olunub. 387-ci ildə eramızdan əvvəl Korinf müharibələrinin başa çatması. Bundan biz çıxırıq, deməli, 387-ni. Burada qalacaq, deməli, 4, burada qalacaq 4 və 44 il. Deməli, 44 il sonra Korinf müharibələri başa çatıb. Doğru cavab olacaq B variantı. Rəvvadilər dövləti Eldənizlər dövlətindən fərqli olaraq paytaxtı Təbrizə köçürülmüşdür. Bu, Təbriz hər ikisinin paytaxtı olub bu dövlətlərin. Azərbaycanın cənubunda meydana gəlmişdir. Rəvvadilər meydana gəlməsi Azərbaycanın cənubudur. Ərdəbil və Təbriz mərkəzləri olub. Eldənizlər isə ilk paytaxt Naxçıvandır və şimalda meydana gəlib. Ona görə iki fərqli cəhətdir. Slavyanlarla mübarizə fərqli cəhət deyil. Yəni Rəvvadilərin Eldənizlərdən fərqli cəhət deyil. Səlcuqlar tərəfindən süquta uğradılıb. Bəli, çünki Rəvvadilərin süqutu 1065 Səlcuqlar. Eldənizlərin süqutu isə 1225 Xarizmşah cəlalətindir. Erkən feodalizm dövründə yaranmışdır. Erkən feodalizm dövrü Azərbaycanda erkən orta əsrlər 3-11-ci əsrlərdir. 11-ci əsrə qədər Azərbaycanda 3-11-dir, Avropada 5-11-ci əsrlərdir. Və deməli, rəvadilərin süqutu, əgər daha doğrusu yaranması 981-10-cu əsrdirsə,
O da erkən feodalizm dövrüdür. Amma Eldənizlərin yaranması 1136-12-ci əsr, o klassik feodalizm dövrüdür. Yəni feodalizmin erkən dövrü deyil, klassik dövrüdür. Ona görə 5 fərqli cəhətdir. 6, 12-ci əsrin 30-cu illərində bu Eldənizlərin rəvayətlərdən fərqidir. 30-cu illərdə yaranma 1136-cı il. Bu da olmaz. Doğru cavab 2, 4, 5 A variantı olacaq. Şah 1. Abbas, Şah 2. Abbas və Şah Sultan Hüseyn. Romanovlarla sərhəd münaqişəsinin baş verməsi bu 1653-62-ci illər olan münaqişədən söhbət gedir. O Şimali Qafqazda qalalar tikdirilməsi məsələsidir. O da olub 2. Şah Abbasın dövründə. A variantı bura aiddir. Üsyan nəticəsində hakimiyyətdən devrilməsi bu Şah Sultan Hüseyn Əfqanların qiyamı nəticəsində 1722-ci ildə devrilmişdi. Osmanlı Sultanın Tehran qalasının dağıdılması və fərmanına mane olmaması bu Sərab müqaviləsinin şərtidir və ya 2-ci İstanbul 1612. O isə imzalanıb 1. Şah 1. Abbasın dövründə Osmanlılara qarşı yandırılmış torpaq taktikasını istifadə etməsi bu da Şah 1. Abbasdır. Həmçinin Şah 1. Təhmasibdə də bu taktika var idi. Molla Həsən döyüşündə Kırım xanlığının məğlub edilməsi Molla Həsən döyüşü olub 1578. 1578-ci ildə isə hakimiyyətdə Məhəmməd Xudabəndi olduğu üçün heç birisinə aid deyil. Doğru cavab 1 C-dir. 2 A, 3 isə B olacaq. Yəni A variantı. Xronoloji ardıcıllığı müəyyən edin. Şəmsəddin Eldənizin böyük Atabəy titulu qəbul etməsi bu 1160-cı ildir. Qaratəkin Səlcuq sərkərdəsi Qaratəkin Şirvanşahlar üzərinə hücuma keçməsi 1066-dır. Şeyx Üveysin Şirvana yürüş etməsi 1367-ci ildə asala salmışdı bu yürüş nəticəsində. Cəlaləddin Azərbaycanı tərk etməsi Monqolların ikinci yürüşünə zaman olmuşdu 1231. Doğru ardıcıllıq burada deməli 2-1, 4-3 şəklində olacaq C variantı. Uyğunluğu müəyyən edin. Azərbaycan 15-ci əsrdə iki dövlət verilib, Qaraqoyunlu və Şirvanşahlar dövləti. Sülalə torpaqları İncu adlanırdı. Bunu çıxırıq, çünki İncu 13-14-cü əsr Hülakülər dövlətində olubdu. Teymurilərlə Herat müqaviləsinin bağlanması 1459-cu ildə Herat sazişi var idi. Bəli, Qaraqoyunlulardır, 15-ci əsrdir, doğrudur. Muş döyüşündə qalib gəlməsi, Muş döyüşü Qaraqoyunlu dövlətinə aid olsa da qalib gəlməsi hissəsi aid deyil, çünki məğlub olmuşdu. Şirvanşahlar dövləti Kür çayı sahilində Teymurları məğlub etməsi 1405-ci il Kür döyüşü var. Orada Teymurlar məğlub olmuşdu. Şirvanşah 1. İbrahimə A doğrudur. 15-ci əsrin 80-ci illər Dərbəndilər sonrasında hakimiyyətə gəlməsi. Dərbəndilərin hakimiyyətə gəlməsi 1382-dir. 1382 də 15-ci əsr yox, 14-cü əsrin 80-ci illərdir. Burada bu hissəsi səhvdir. Ona görə B olmaz. Birinci Xəlvəlahın dövründə Teymurlar ittifaqının bağlanması. Bəli, bu Birinci Xəlvan hakimiyyətləri 1417-1462-ci illərdir. Şah 1. İbrahimdən sonra hakimiyyətə gəlib və Teymurilərlə ittifaq quraraq Qaraqoyunlulara qarşı mübarizə aparırdı Teymuri Şahruxla. C variantı aiddir. 1B, 2A, C şəklində olacaq. Doğru cavab A variantı. Cədvəldəki doğru sıranı müəyyən edin. Deməli, hökmdar verilibdir, üç hökmdar və onlara hadisələri verilibdir. Düzgün sıranı tapmaq lazımdır. Mərzban ibn Məhəmməd ölümündən sonra idarə etdiyi dövlət süquta uğramışdır. Bu səhvdir. Çünki Mərzban ibn Məhəmmədin ölümü 957-dir. Salarilərin süqutu 981-dir. Yəni bir səhvdir. Carca döyüşündə ərəbləri məğlub etmişdir. Bu səhvdir. Bu Əbu Saz Dibdada aiddir. Deməli Mərzban ibn Məhəmmədə aid deyil. Digər variantlarda müəyyən uyğunluq ola bilər. Əslində burada ikinci tərəf də səhvdir. Burada üçüncü tərəf doğrudur. Yəni bizə hər üçün doğru olduğu sıra lazımdır. Sonuncu sadəcə hökmdar deyirsəm taxtdan salıb yeni dövlətin əsasını qoyub. Bəli, bu doğrudur. Səlcuq Sultanı Alparslan tərəfindən Şirvanşah titulundan məhrum edilmişdir. Bu birinci Fəribürzdür. 1066 Mənçöhür deyil. Ona görə üstə çıxırıq. İkinci orada da verilən fikir səhvdir. Azərbaycan torpaqlarını vahid və müstəqil dövlətin tərkibində birləşdirib Mərzban ibn Məhəmməd doğrudur. Slavyanların Araz çayı ilə irəliləyişin qarşısını alıb 1030-cu ildə 1-ci Məncəhür doğrudur. Səhəvlərə qarşı mübarizə aparıb Cahanşah 1460 Samur döyüşü doğrudur. Bu hadisə 1030-cu ildə idi. Bu Slavyanların 1030 yürüşü. Bu isə 1460 Samur döyüşüdür. Dörddəki sıra düzgündür. Slavyanlarla mübarizə aparmışdı, düzgündür. Səlcuqlar dostluq əlaqələrini pozub, Gürcülərlə qohumluq münasibətləri yaradan bu Şirvanşah 3. Mənçöhürdür. Ona görə 5 də səhvdir. Doğru cavab D variantı olacaq. Xronoloji ardıcıllıq Qərbi Hun dövlətinin yaranması deməli 4-cü əsrin sonlarıdır.
4-cü əsrin ikinci yarısı, Xəzər xaqanlığı yaranması 6-cı 7-ci əsrdə 634-7-ci əsrin birinci yarısı, Axund dövlətin süqutu 567 6-cı əsrin ikinci yarısıdır. Suason döyüşü isə 486-cı ildir 5-ci əsrin ikinci yarısı. Doğru cavab burada olacaqdır. Deməli ən birinci 1 gələcək, daha sonra 4 3 2. 1 4 3 2 cavab olacaq Y variantı. Dehli Sultanlığı ilə Teymuri İmperiyasının oxşar cəhətlərinə aid deyil. Hökümdarın sultan titulu daşıması, hər ikisində sultan titulu var, A oxşardır. Səhəvilərlə geniş diplomatik əlaqələrin vurulması, bu iki dövlət üçün oxşar cəhət ola bilməz, B variantı. 16-cı əsrin 1-ci yarısında süqut etməsi, 1526-1507 Teymurilər oxşar cəhətdir. Türk mənşəli oxşar cəhətdir. Klasik feodalizm dövrü 11-15-ci əsrdir, 11-15. Və bunların yaranması, Dehlinin yaranması 13-cü əsrdir, 1206, Teymurilərin yaranması 1370, bu da 14-cü əsrdir və hər ikisi klasik feodalizm dövrüdür, doğrudur. Əcəmi Əbubəkiroğlu tərəfindən inşa edilmişdir. Bu Əcəmi Əbubəkir Naxçıvan Memarlıq Məktəbinin qurucusudur. O dövrdə 12-ci əsrdə Naxçıvanda yerləşən məşhur memarlıq abidələri var. Bunlardan ikisi burada verilib. Biri Qoşa Minarədir, biri isə Darül Mülkdür, 4. Digərləri ona aid deyil. Doğru cavab olacaq Y variantı. 1769-cu ildə müqavilə bağlayan xanlıqlar, bu Şamaxı münaqişəsi var idi xanlıqlarda, Şamaxı uğrunda mübarizə. Bu mübarizəni aparan Şəki və Quba xanlığı idi. Şəki xanlığı da Hüseyin xan, Quba xanlığı da Fətəli xan. Bu müqaviləni imzalayan onlardı. Bu müqavilənin şərtinə görə Şəki Şamaxın işlərinə qarışmamalı idi və ehtiyaca görə hərbi yardım verməli idi. Burada 3 Şəki xanlığı, 2 isə Quba xanlığıdır. Bu iki xanlıq imzalamışdı. Doğru cavab C variantı olacaq. 19-cu əsrin 2-ci yarısında Şimali Azərbaycandan fərqli olaraq Cənubi Azərbaycana aiddir. Dövlət kəndlərinin xəzinəyə torpaq vergisini ödəməsi, ümumiyyətlə torpaq vergisi hər ikisində var. Xarici torpaqların satılması haqqında fərmanın verilməsi 1886-cı ildir. Cənubi Azərbaycana aiddir və Şimali Azərbaycanda belə bir hadisə yoxdur. Fərqli cəhətdir ki, Rusiya imperiyasının əsas xam mal mənbəyi və satış bazarı, bu da oxşar cəhət hesab oluna bilər hər iki tərəf üçün o dövrdə. Tütün almaq, satmaq, emal etmək hüququnun İngiliz şirkətinə verilməsi, bu 1891-92 Tənbəkü üsyanı var, hansı ki buna görə olmuşdu və bu hüquq verilmişdi İngiliz deməli kapitalisti Talbot'a belə bir hüquq verilmişdi. 4 bizdə isə belə bir şey yox idi. Yəni Şimali Azərbaycanda belə bir İngiliz şirkətinə belə bir hüquq verilməmişdi. 2 4 iqtisadiyyatın milli kapitalın rolunun artması, bu o dövrdə xarici kapital üstünlüyü təşkil edirdi. 2 və 4 fərqli cəhət olacaq, doğru cavab olacaq C variantı. Şeyx Məhəmməd Xiyabaninin başçılığı ilə Cənubi Azərbaycanda başlamış hərəkatın iştirakçılarının əsas tələblərinə aiddir. 1917-20-ci illər hərəkatından söhbət gedir, 17-20. Bu hərəkatın 3 əsas tələb olub. İran demokratik olmalıdır və respublik olmalıdır, 1. İşğalçılar ölkədən qovulmalıdır. 2. O dövrdə İngilislər xüsusən orada belə deyə, müəyyən qədər təsir altında saxlamışdılar Qacarları. Konstitusiya qəbul etmə, bu məşrut hərəkatının tələbidir və ən əsas tələblərdən biri muxtariyyət verilsin Cənubi Azərbaycana. 4. Əyalət əncümənlərinin yaradılması, ilk əncümənlər 1906 məşrut hərəkatında yaradılmışdı. Doğru cavab olacaq 1, 2 və 4 D variantı. İrəvan, Gəncə və Naxçıvan xanlıqlarına ümumi cəhətləri müəyyən edin. Quba xanlığının tərkibində olmaları, Quba xanlığının tərkibində olması bunların oxşar cəhəti deyil. Çuxursəd Bəylərbəyliyin yerində yaranan Naxçıvan və İrəvandır. Gəncə Qarabağ Bəylərbəyliyin yerində yaranıb olmaz. Qarabağ xanlığına tabi olmaları, bəli, hər üç xanlıq, İrəvan, Gəncə və Naxçıvan Qarabağ xanlığının asalda olublar bir müddət. Şəki xanlığına qarşı yaranmış ittifaqa qoşulmaları, söhbət Qızılqaya xəyanətindən gedir, 1752 qoşulmuşdular hər üçün. Və kartlı Kaqaytiya çarının asalda olmaları aid deyil. Doğru cavab olacaq, yəni 3-3-nə də oxşar cəhət deyil 5-5-də. Doğru cavab olacaq 3 və 4 Y variantı. Xronoloji ardıcılığı müəyyən edin. Yaponiyada Burja İnqilabının başlanması 1868, Osmanlı dövlətinin konstitusional monarxiyaya çevrilməsi 1876, Makedoniyada gənc türklər üsyanının başlanması 1908, Yaponiyanın konstitusional monarxiya olması 1889. 8-lərimiz biraz yaxşı düşmədi. Hə. Deməli, burada doğru cavab olacaq. Ən birinci gələcək 1, daha sonra 2, sonra 4 və 3. 1-4-5.
1, 2, 4, 3. Düz mü dedik? Bir dəqiqə. 1, 2, 4 ve 3. Bəli, o da A variantıdır. Çox uzun ve yorucu bir sual, ama yaxşı sualdır. İmperiyanın bölgeye qayıtması mövcud siyasi vəziyyəti dəyişdirdi. Aslında yeni ad altında Rusya regionunda müstəqil dövlətçilik atributlarının aradan qaldırılmasını həyata keçirirdi. Moskva rəhbərliyi bölgedeki respublikaları formal muxtariyyət hüququ ilə tərkibine daxil edir. Bu zaman müttəfiq respublikaların ərazisinin çox hissəsini nəzarətində saxlamağa çalışırdı. Buna görə də o, əhalisinin çoxu qeyri-müsəlmanlardan ibarət olan respublikaların ərazilərinin genişləndirilməsində və əhalinin etnik tərkibinin dəyişdirilməsində maraqlı idi. Odur ki, proletar beynəlmiləlçiliyi və millətlərarası sülh adı altında burada mövcud olan yeganə müsəlman respublikasının ərazisinin bir hissəsinin mübahisəli ərazi elan edilib qonşu respublikalara verilməsindən nail oldu. Deməli, burada yəni müəyyən qədər tutmaq olur, söhbət nədən gedir, hansı dövrdən gedir. İndi suala baxaq, hansı fikirlər mənbədəki məlumatlar təkzib etmir? Burada Rusiyanın 19-cu əsrin əvvəllərində Cənubi Qafqaza təcavüzündən bəhs olunur. Xeyr, burada bir neçə açar söz var ki, məsələn, proletar beynəlmiləlçiliyi, sonra formal muxtariyyət hüququ, məsələn. Yəni, bunlar əsas verir ki, biz burada 19-cu əsrdən danışmırıq, 20-ci əsrin əvvəllərindən danışırıq biz burada. Mətndə söhbət oradan gedir. Bəhs olunan dövrlər Birinci Dünya Müharibəsi dövründə baş vermişdir. Xeyr, bəhs olunan bu hadisələr Birinci Dünya Müharibəsindən sonra baş vermişdi. Çünki burada söhbət nədən gedir? Bu Cumhuriyyətin süqutundan sonra, ümumiyyətlə burada SSR-nin bərpası ərəfəsindən danışılır. SSR-nin bərpası ərəfəsindən danışılır və burada formal müstəqilliyi saxlayan, belə deyək, Azərbaycan SSR-i yaranmışdı, məsələn 1920-ci ildə, amma formal müstəqilliyi var idi. Və orada ərazi münaqişələri ortaya çıxmışdı. Bir çox ərazimizi Ermənilərə al vermişdilər. Həmin dövrdən bəhs olunur. Bu da Birinci Dünya Müharibəsi yox, Birinci Dünya Müharibəsinin bitməsindən sonra olub. Ona görə iki aid deyil. Burada Rusiyanın SSR adı altında imperiyanı bərpa etməsindən bəhs olunur. Bəli, çünki 1917-ci ildə o Rusiya imperiyasının belə deyək, sərhədləri artıq yox idi, dəyişmişdi və çünki orada artıq onun arasında müstəqil dövlətlər yaranmışdı. Sonradan artıq həmin o müstəqil dövlətləri bir-bir Rusiya təsir altına alıb, daha sonra SSR-ini qurub, həmin o vaxtı ilə Rusiya imperiyasının sərhədlərini bərpa eləməyə köklənmişdi. Ona görə 3 doğrudur. Bəhs olunan proseslər Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonraya aiddir. Bəli, çünki AXC-nin süqutundan sonra orada Azərbaycan SSR-inin formal bir müstəqilliyini saxlamışdılar. Ərazinin bu hissələri var idi. Millətlərarası sülh adı altında belə deyək, birgə ittifaq qurmağa səsləyirdilər həmin vaxt. 4 doğrudur. Sovet Rusiyası Azərbaycan SSR müstəqilliyini və ərazi bütövlüyünü qorumuşdur. Əksinə, hər ikisini təhdid edən əsas amil elə Sovet Rusiyasının özü idi. Doğru cavab olacaq 3 və 4 A variantı. Osmanlı sultanları 3. Səlim və 2. Əbdülhəmidin fəaliyyətini Eylervin diaqramında müqayisə edin. İmperiyada siyasi böhran kəskinləşdiyi dövrdə hakimiyyətə gəlib. 3. Səlimin hakimiyyətə gəldiyi dövrdə də, həmçinin 2. Əbdülhəmidin hakimiyyətə gəldiyi dövrdə də ölkədə siyasi böhran dərinləşmişdi. Yəni A oxşar cəhətdir. Rusiya apardığı müharibədə məğlub olmuşdur. Bu da həmçinin oxşar cəhətdir. 3. Səlim məsələn 1791 Yassı sülhünü o imzalamışdı, məğlub olmuşdu. Eyni zamanda 2. Əbdülhəmid də 1877-78 müharibəsində məğlub olmuşdu. B-ni də ortağa yazırıq. Hakimiyyət dövründə ölkə konstitusiyalı monarxiyaya çevrildi. Bu 1876-cı il konstitusiyadır. O da 2. Əbdülhəmidin dövründədir. Nizam-ı Cədd adlanan islahatlar həyata keçirib. Bu Sultan üçün Səlim islahatlarıdır. Eyni zamanda bu islahatlarda hərbi islahatlara üstünlük verilirdi. Həmçinin bu da 3. Səlimə aiddir. Doğru cavab 1DY, 2C, 3AB şəklində olacaq. Yəni A variantı. Tarixə sistemli yanaşma üsulu nəzərdə tutur. Tədqiq edilən bu MİQ imtahanında tarixin predikamenti və tədqiqat metodları var, belə deyək, başlıqlarda. Həmin yerdən bu sual. Tədqiq edilən eyni bir cəmiyyətə aid elementlərin həm bir-biri ilə, həm də onları əhatə edən xarici mühitlə qarşılıqlı əlaqədə öyrənilməsi, yəni sistemli şəkildə. Əslində buradan da müəyyən qədər mühakimə yurdu tapmaq olar cavabı. Yəni sistemli şəkildə tədqiq eləmək ilə tarixə sistemli yanaşma bunu nəzərdə tutur. Doğru cavab burada A variantıdır.
Burada B variantında müəyyən meyarlar arasında müxtəlif tarixi fakt, hadisə, təzahür və proseslər arasında oxşarlıq. Bu tarixi müqayisə metodudur. Yəni tarixi sistemli yanaşma metodu deyil. C variantında canlı aləmdə baş verən dəyişiklik ümumiyyətlə tarixin belə deyə predmeti deyil. Ayrı kosmik mənbələrdən və geofiziki kəşfiyyatlardan əldə olunan məlumatlar əsasında qədim yaşayış məskənlərinin yerini müəyyənləşdirməsi bu da həmçinin tarixin predmeti deyil. Cəmiyyətin daha sonrakı vəziyyətini təhlil edən tədqiqatçıların oxşar hadisə prosesi əsasında ondan əvvəlki vəziyyətini anlamasını bu tarixdə rekonstruktiv yanaşma adlanır. Bu yerdə bizim sualın cavabı deyil, doğru cavab A variantı olacaq. Deməli, xronoloji ardıcıllığı müəyyən edin. Oil İnsan Birliyinin yaranması 1912-ci ildir. Mis Sindikatının yaradılması 1907-ci ildir. Nobel Qardaşlar Şirkəti 1879-dur. Qafqaz Müfəttişliyi isə 1890-dır. Doğru cavab olacaq. Deməli, 3, 4, 2, 1 şəklində olacaq. Elə variant, C variantıdır. 25-ci sualda Azərbaycan 20-ci əsr mədəniyyətinə aid hadisələri seçib xronoloji ardıcıllığı müəyyən edin. Azərbaycan televiziyasının fəaliyyətə başlaması 1956-cı ildir. Milli mətbuatın əsasının qoyulması 1875-dir. Əkinçi qəzeti ilə Koroğlu Operası 1937, Kiril qrafikasının əlifbaya keçirilməsi 39-da qərardır. 1940-da qüvvəyə minir. İlk Rus-Azərbaycan məktəbi 1887-ci ildir. 20-ci əsr mədəniyyət dediyi üçün burada elə 2-ni çıxırıq, sonra 5-i çıxırıq. Çünki onlar 20-ci əsr deyil, 19-cu əsrdir. Qalan digər 3 hadisədə də olacaq 3, 4, 1 A variantı. Ardıcıllıq, xronoloji ardıcıllıq qurmaq lazımdır. 3, 4, 1 şəklində olacaq. Uyğunluq pozulmuşdur. Yanlış variant tapmalıyıq. Xıdır Mustafayev Kiyev uğrunda gedən döyüşlərdəki igidliyinə görə Sovet İttifaqı qəhrəmanı adını alıb. Doğrudur. Ziya Bünyadov Polşa və Çexoslovakiyanın azad edilməsində iştirak etmiş Sovet İttifaqı qəhrəmanıdır. Doğrudur. Vilayət Hüseynov İtaliyada Mussolini həbs edilməsində iştirak etmiş partizandır. Doğrudur. Adil Quliyev Sovet İttifaqı qəhrəmanı adına layiq görülən ilk Azərbaycanlıdır. Xeyr, ilk Azərbaycanlı İsrafil Məmmədovdur. Ona görə D yanlışdır. Yusif Sadıqov Berlin uğrunda döyüşlərdə qəhrəmanlıq göstərilmiş Sovet İttifaqı qəhrəmanıdır. Bəli, doğrudur. Azərbaycanda uyğunluq sualıdır. Azərbaycanda aviasiya üçün yüksək oktanlı benzin birinci yox, ikinci dünya müharibəsi illərində hazırlanıb. Yusif Məmmədəliyev tərəfindən. Azərbaycan kino filmi dünya ekranına çıxıbdır. Arşın Mağlan filmi ilə bəli. İki doğrudur. Cəmşid Naxçıvanski adına hərbi məktəb açılmışdır. İmam Mustafayevin təklifi ilə. Xeyr, bu məktəbin açılması 1971 Heydər Əliyevin rəhbərliyi dövründə açılıb. İmam Mustafayev 1959-cu ilə qədər rəhbər olub Azərbaycan SSR-də. Cənubi Azərbaycanda Varlıq jurnalı nəşr edilmişdir. Cavad Heyətin təşəbbüsü ilə. Bəli, 4 də doğrudur. Doğru cavab A variantı olacaq. Hadisə və nəticələr. Batum müqaviləsinin bağlanması, Dağlılar Respublikasının müstəqilliyinin tanınması. Xeyr, Batum müqaviləsi imzalandıqdan sonra Osmanlı, Azərbaycan Xalq Cümhuriyyəti müstəqilliyini tanımışdı. AXC ilə Qacarlar dövləti arasında dostluq müqaviləsinin bağlanması, Qacar hökumətinin Azərbaycan müstəqilliyini de jure tanıması. Bəli, iki doğrudur. Xosrov bəy Sultanovun Qarabağ general qubernatoru təyin edilməsi, Qarabağın dağlıq hissəsində Azərbaycan suveren hüquqlarının təmin edilməsi. Bəli, doğrudur. Nur Paşanın başçılığı ilə Osmanlı hərbiçiləri Gəncəyə gəlməsi nəticəsində Yelizavetpolun yenidən Gəncə adlanması, xeyr, bu hadisənin nəticəsi bu deyil, 4 səhvdir. Araz Türk Respublikasının yaranması nəticəsində Naxçıvan erməni hücumlarından qorundu, onsuz da bunun yaradılması məqsədi elə buydu. 5 doğrudur, doğru cavab olacaq 2, 3, 5, Y variantı. Azərbaycan Respublikasının 21-ci əsrin ikinci 10 illiyi, 21-ci əsrin ikinci 10 illiyi, deməli 2010 və 2020 aralığıdır. İkinci, birinci 10 illik 2010-cu ilə qədərdir. İkinci 10 illik 2010-2020 aralığıdır. Qəbələdə ilk musiqi festivalı 2009-dur. Kitab Dədə Qorqud Dastanı Müstəqillik Yubileyi 2000-ci ildir. Noruz Bayramı UNESCO-nun Ümumdünya İrsi Siyahısına daxil edilməsi 2009-dur. Təhsil haqqında qanun 2009-dur. Bakıda 4-cü İslam Həmrəyli oyunların keçirilməsi 2017-ci ildir və ikinci 10 illiyə aiddir. Heydər Əliyev ilə Mustafa Kemal fəaliyyətini Ehlers-Venn diaqramında müqayisə edin. İşğalçılara qarşı mübarizə aparmışdır. Yəni müxtəlif dövrlərdə Heydər Əliyevin dövründə də, eyni zamanda Mustafa Kemalın dövründə də işğalçılara qarşı mübarizə aparılıb. A variantı hər ikisinə aiddir. Deməli, məsələn, Heydər Əliyev erməni işğalına qarşı, Mustafa Kemal ingilis, fransız, italyan, yunan işğalına qarşı mübarizə aparıb. Ölkənin respublika elan edilməsi bu Mustafa Kemala aiddir. Çünki Heydər Əliyev rəhbərlikdə olarkən ölkəmiz
Respublika quruluşundaydı onsuz da. Ama Mustafa Kemal 1923-cü ildə Türkiye Respublikasının qurucusudur. Konstitusiyanın qəbul edilməsi bu da oxşar cəhətdir. Heydərliyevin dövründə 1995-ci ildə həm müstəqil Azərbaycan rəhbərliyi dövründə, həm də Azərbaycan SSR rəhbərliyi dövründə də həmçinin ölkəmizin 3-cü konstitusiyası qəbul edilibdir. Mustafa Kemal'ın dövründə də həmçinin Türkiyənin 2 konstitusiyası qəbul edilib, cəhətdə oxşardır. Torpaq islahatının keçirilməsi də həmçinin hər ikisi üçün oxşardır. Heydər Əliyevdə də torpaq islahatı var. O torpaqların kəndlərə torpaqların verilməsi həmçinin bu qərar Mustafa Kemal'ın dövründə də var. Beynəlxalq əhəmiyyətli neft müqavilələrinin imzalanması, əsrin müqaviləsi bu Heydər Əliyevin dövründə imzalanan əsrin müqaviləsidir. Doğru cavab olacaq 1Y, 2B, 3 isə A, C, D şəklində, yəni C variantı. Uyğunluq gözlənilmişdir hadisə və nəticə. İkinci Dünya Müharibəsinin başa çatması nəticəsində ABŞ-ın sədd çəkmə siyasətinin başlanması bir doğrudur. Bu bildiyiniz soyuq müharibə hadisəsidir. Yəni, çünki İkinci Dünya Müharibəsindən sonra artıq dünyada SSR-in təsirinin qabağını almaq üçün ABŞ hərəkətə keçmişdi və ABŞ ondan sonra Truman doktrinası, Marshall planını qəbul etmişdi və bu siyasət metodlarında sədd çəkmə siyasəti iki ideologiya arasında mübarizə gedirdi. Elə soyuq müharibənin mahiyyəti də budur. Bu mübarizənin baş rolları isə SSR və ABŞ idi. Rusiyanın Gürcüstana qoşun yeritməsi 2008-ci ildə olan hadisədir. Gürcüstan Abxaziya müstəqil tanıması, xeyr, bu fikir səhvdir. Misirin Süveyş kanalının milliləşdirilməsi, bu 1956-cı il və bunun da nəticəsində Süveyş böhranı yaşanmışdı və yeni bir böhran yaranmışdı, bəli, düzdür. Hindistan Kəşmirə müdaxilə etməsi, müstəqil Bangladeş dövlətinin yaranması, bu iki hadisənin heç birisinin bir-birinə əlaqəsi yoxdur. Doğru cavab 1, 3, D variantı olacaq. Aşağıdakı hadisələrdən hansıları yeri dəyişdikdə doğru xronoloji alınar? Tannenburg döyüşü 1914-cü ildir. Kapiretto döyüşü 1917-ci ildir. Çanakkale döyüşlərinin başa çatması 1916. Gorlitsa'da Rusların məğlub olması 1915. Bunlar hamısı Birinci Dünya Müharibəsinin hadisələrdir. Burada baxanda görünür ki, bu ikisinin yerini dəyişmək lazımdır. Yəni 2 və 4-ün yerini dəyişsək düzgün olacaq. C variantı. Mənbədə ABŞ-ın hansı planla bəhs olunur? Müharibə dövründə ABŞ Avropa iqtisadı tamamilə dağılmışdı. O, önəmli miqdarda əlavə yardım almasa, iqtisadi, sosial və siyasi cəhətdən son dərəcə ağır parçalanma təhlükəsi üzə qalacaqdır. ABŞ-ın dünya iqtisadiyyatının sağlamlaşdırılması üçün mümkün ola bilən hər şey etməsi məntiqlidir. Bizim siyasətimiz hər hansı bir ölkəyə yaxud doktrinaya deyil, azlığa, yoxsula və xaosa qarşıdır. Burada baxırıq variantlara. Burada hisslərdirsə söhbət nədən gedir? İkinci Dünya Müharibəsində Avropa iqtisadiyyatı dağılıb və ABŞ-ın onlara yardımından danışılır. Bu isə məşhur plan Marshall planıdır. Marshall planının məqsədi İkinci Dünya Müharibəsindən sonra qəbul edilib. Bu planın məqsədi müharibə zamanı iqtisadi dağılmış Avropa ölkələrinə yardım idi. Elə mətndə də onunla bəhs olunur. Hadisə və nəticə. Şərqi Avropada Sovet modelinə son qoyulması, Çexoslovakiyada Praqa baharının baş verməsi. Xeyr, bu Sovet modelinə son qoyulması artıq bu SSR-in dağılma ərəfəsidir. Bu Praqa baharının baş verməsi isə bundan öncə olubdu. Onun nəticəsi ola bilməz. Çində Deng Xiaoping hakimiyyətə gəlməsi və Çində 4 modernləşmə islahatının həyata keçirməsi. Bəli, çünki o islahatları keçirən Deng Xiaopingdir və hakimiyyətə gəldikdən sonra bunları eləyibdir. Orta və yaxın mənzilli raketlərin ləğv edilməsi, Ronald Reagan və Mikhail Qorbaçov arasında silsilə görüşlərinin keçirilməsi. Burada bir belə deyək, tərslik var. Tərslik də odur ki, bu görüşmələr nəticəsində bu ləğv edilib. Yəni, bunun nəticəsində onlar görüşməyibdir. Yəni, fikir əksinə verilibdir. 1951-ci San Francisco konfransının keçirilməsi, ABŞ-ın Yaponiyada hərbi bazara saxlama hüququnu əldə etməsi, bəli, 4 doğrudur. Bloklara qoşulma hərəkətinin yaradılması 1961, Bandung konfransı 1955. Hər halda 1961-ci ildə olan hadisə, 1955-ci ildə olan hadisə, belə deyək, 1955-ci ildə olan hadisə, 61-ci ildə olan hadisə nəticəsi ola bilməz. Ona görə də 5 yanlışdır. Doğru cavab olacaq 2 və 4 A variantı. 14-cü əsrin ikinci yarısında Şirvanşahlar dövləti və 15-ci əsrin birinci yarısı Qaraqönlü dövlətinə oxşar cəhət. Qızılbaşları məğlub edərək Təbriz tutmaları bu aid deyil. Təbriz Qaraqoyunların paytaxtı olub həmin vaxt onsuz da. Cəlalları məğlub etmələri oxşar cəhət deyil, Şirvanşahlara aid deyil. Osmanlılarla müttəfiq olmaları da həmçinin aid deyil, oxşar cəhət kimi. Teymurlardan asılılıq qəbul etmələri 1000
386 Şirvanşah 1. İbrahim Əmir Teymurdan asılı qəbul etmişdi. Burada da 1436-47 o Cahanşahın Teymuri Şahlıqdan asıllıq illəri. Dövr olaraq uyğun gəlir. Fikir doğrudur. Bəli, D variantı oxşar cəhətdir. Azərbaycan vahid ödəbirləşdirmələri bu dövrdə heç bir sınayət deyil. Hərbi əməliyyatlar 2016-cı ilin aprel döyüşlərində azad edildi. 2018-ci ilin may döyüşlərində azad edildi. 2016-cı ilin aprel döyüşlərində Lələtəpə yüksəkliyi azad edildi. Göranboyun və Tapqaraboyunlu kəndi xeyr, Cocuq Mərcanlı kəndi xeyr. Sadəcə Cocuq Mərcanlı kəndinin təhlükəsizliyi təmin edildi bu döyüşlərin nəticəsində. 2018-ci il döyüşlərin nəticəsində Şərul Döşün Günlük kəndi azad olundu. Eyni zamanda Ağbulaq Qızılqağ və Yüksəkliyi azad olundu. Talış kəndi, Seysulan məntəqəsi bu 18-ci ilə aid deyil. Doğru cavab 1A, 2AB şəklində olacaq Y variantı. Hansı hadisə yerini dəyişdi? Xırmacarcılıq düzgün alınar. NATO-nun yaradılması 1949, Berlin divarının çəkilməsi 1961, Avropa İqtisadi Birliyi 1957, Varşava müqaviləsi təşkilatı 1955, ATƏM-in yaradılması 1975. Deməli, burada pozan hansıdır uyğunluğu? Baxırıq. Deməli, 4-ü 2-nin yerinə aparsaq, 1955-i 57 yerində qalır. 61-i isə gətirsək 4-ün yerinə Berlin divarı o zaman düzgün alınacaq. Yəni 2 və 4-ün yerini dəyişsək xronocarcılıq düzgün alınır. 38-də uyğunluq pozulmuşdur. Əliağa Şıxlinski Rus İmperiyasının paytaxtının toplarla müdafiəsi. Söhbət Peterburqun toplarla müdafiəsindən gedir. Bəli, ona aiddir. Fərrux Ağa Qayıbov Baltik dənizi sahillərindəki hava döyüşlərində bəli ilk hərbi təyyarəsimizdir və bu fikir doğrudur. İbrahim Ağa Bəkirov general mayor rütbəsinə layiq görülən yeganə Qafqazlı hərbi topoqraf düzdür. Səməd bəy Mehmandarov Böyük Britaniya, Fransa və Rumıniyanın ali hərbi mükafatlarla təltif olunmuşdur. Doğrudur. Hüseyin xan Naxçıvanski Lodz əməliyyatı zamanı iki rus ordusunu mühasirə düşməkdən xilas etmişdir. Bu aid deyil. Lodz əməliyyatı Səməd bəy Mehmandarovun adı ilə bağlıdır. Hüseyin xan Naxçıvanski Çarın yeganə müsəlman yavəri olubdur. Böyük Moğol İmperatorluğunun Səfəvilər dövlətindən fərqi. Müəyyən müddət qeyri-müsəlmanlardan can vergisi alınmırdı. Deməli, Moğol dövlət imperatorluğunda Babur Şahın dövründə belə bir hadisə var. Yəni, qeyri-müsəlmanlardan can vergisi alınmırdı. Səfəvilərdə isə hər daim alınırdı. Elə Y fərqli cəhət, daha doğrusu A variant fərqli cəhət ola bilər. Şəmsiyyə sülaləsi bu Deli Sultanlığına aiddir. Şah titulu hər ikisində var. Osmanlı İmperatorluğu diplomatik əlaqələr hər ikisində var. Hörmüz limanında Portuqaliya mübarizəsi Səfəvilərə aiddir. Böyük Səlcuq və Osmanlı dövlətlərinin oxşar cəhətlərinə aiddir. Deməli, Şirvan ərazisinin ələ keçirilməsi ola bilər. Böyük Səlcuq 1066 Şirvanşahları tutublar Şirvan ərazisini. Osmanlılar da bir neçə dəfə tutublar. Misal üçün 1578-də tutulubdur. Daha sonra Piotr'un yürüşü zamanı, o bölüşdürülmə zamanı Şirvan ərazisi Osmanlı himayəsinə keçirib. Yəni bir oxşar cəhətdir. Hərbi sadi silahların keçirilməsi də həmçinin oxşar cəhət ola bilər. Səlcuqlarda məsələn Məlik Şahın dövründə, Osmanlıda isə 17-ci əsrdə, 19-cu əsrdə bu hərbi silahlar keçirilibdir. Məsələn, bayaq dediyim kimi 3-cü Səlmin dövründə belə silahlar var, Lalə dövründə var və s. Xorasanın tutulması bu oxşar cəhəti Səlcuqlara aiddir. Suriyə və İraqın tabe edilməsi bəli. Həm Səlcuq İmperatorluğunda, həm də Osmanlı dövlətində Suriyə və İraq o dövlətlərə tabe edilib, o dövlətlər tərəfindən tutulub. Oxşar cəhətdir. Müsəlmanların xəlifəsi titulu xeyr, bu oxşar cəhət deyil. Doğru cavab 1, 2, 4 C variantı olacaq. Deməli 40 sual idi, suallar bitdi. Hər hansı bir sualla bağlı fikriniz olsa rəy bölümündə qeyd edə bilərsiniz. Sağ olun.